Xoş gördük sizləri, əziz izləyicilərimiz. Biz Bülbülədə yerləşən 044 servisdəyik. Biz bugünkü də sizə Powermax'ın benzin sistem təmizləyicisindən bağlı suyun necə təmizlənməsi və çirkin necə təmizlənməsini təqdim edəcəyik. Ona görə də biz götürürük bizim adi, bizdə istifadə olan 92 oktanlı benzinimizdir. Bu adi bizim benzinimiz. Və biz onun üzərinə su əlavə edirik, hansı ki bizim bugünkü də deyirik ki, su hardan əmələ gəlir, necə əmələ gəlir. O da bizdə ən çoxu yaradılan kondensatdan əmələ gələn sudur. Və artıq bizdə budur, görsənir, iki hissədən ibarətdir. Biz bunun üzərinə bizim ən çoxu istifadə olan benzin sistem təmizləyicisi ondan istifadə edəcəyik. Ona görə də bizdə burada 5 qram su və 5 qram yanacaqdır, benzindir. Bunun üzərinə biz əlavə edirik bizim 1 qram deyək məhsulumuzdan. Və bizim heç nə hərəkət etməzdən əvvəl bizdə stabillikdir. Biz artıq avtomobilizi hərəkətə etdirən zaman budur. Bizdə nələr baş verir? Bizdə artıq biz simesə çeviririk və yağlıq yaranır. Yəni, su yanacağa çevrilir və həmin yanacağa çevrilən anda da bizdə yanacaq birlikdə olaraq yanma kamerasından keçib gedir. Və biz indi su ilə bağlı məsələni göstərdikdən sonra yenidən keçirik. Yanacaq sistemində çirkliyin necə olmasını göstəririk ki, bu bizim çirkli kolbamızdır. Hansı ki, burada benzin də olmuşdu və biz onu çirkləndirdik və əlavə indi biz onun necə çirkli təmizlədiyini biz onu sizə göstərəcəyik. Və hətta deyirlər ki, biz qatqını tökdük, qatqı getdi, sistemdə hansısa bir xacılar əmələ gətirdi. Hansı ki, bizim görək dərmanımız, bizim qatqımız bu işləri necə edir? Və hansı ki, bayaq göstərdiyimiz çirkli kolbamız artıq görək nə vəziyyətə gələcək. Və biz həmin anı bir vəziyyətdən baxırıq ki, kolbanın çirklərinin necə təmizləndiyini biz onu görürük. Və bu hərəkəti edən zaman var, avtomobil də hərəkət edir və başlayır nə etməyə? Çirk təmizlənməyə. Budur, bizim artıq, görürsünüz ki, artıq bizdə divarlar təmizlənmiş olur və sistemimiz də təmiz qalır. Nəinki bizdə suyu təmizləmək, hətta bizim çirkin də təmizləmək gücünə malik olan qatqımız var. Buna deyirlər, ikisi birində. Budur, şəffaflığı görür hər bir kəs.